Salam dəyərli izləyicilər, Çınar TV-nin efirindən xoş görmüşük. Hər birini salamlayıram və bu günləri müqəddəs Qurban Bayramlığıdır, İsmail Qurbanlığı bayramlığıdır. Hər kəsin Qurban Bayramını təbrik edirəm. Çınar TV komandası olaraq, Çınar TV kanalı olaraq və çox sağ olsunlar. Yardımsevən qardaşların köməyi ilə gəlmişik bu ailəyə, xalaya öz yardımımızı göstərməyə, qurban əti gətirmişik xalaya verməyə. Bu günləri 3 ailəyə yardım paylayacaq inşallah Allahın izni ilə. Və çox sağ olsunlar ki, bu yardımı kimlər bizə dəstək verir, Allah onun minəvəzini versin. Sizdən də çox xahiş edirəm ki, bizim kanala dəstək olmaq üçün bizim kanala abunə olun, Çınar TV kanalına.